Salam əziz şagirdlər. Bu videoda 4-cü sinif namazov çalışmalar kitabından səhifə 94-də olan misalları izah edəcəm. Səhifə 94-də tutumun ölçülməsi, tutumun kəsrlə ifadəsinə aid misallardır. Qeyd etdim ki, yenin nəşrədə səhifə 94, köhnə nəşrədə isə səhifə 78-dir. Misallar bir-biri eynidir. Heç bir dəyişiklik yoxdur. İndi keçək misallara. 12-ci misal, birincisini yazaq. 4/3 litr bərabərdir neçə millitrlədir? Bunun açılışını yazsaq, bu 4/3 * 1 litr deməkdir. İndi biz 1 litrinin 4/3 hissəsi neçə millitrlədir onu tapmalıyıq. Bunun üçün əvvəlcə 1 litri millilitrə çevirərik. 1 litr 1000 millitrlədir. İndi 1000 millilitrinin 4/3 hissəsini tapaq. 1000-i böləcəyik 4-ə qoyacağıq üçün. Mini 4-ə böləndə 250 düşür. 250-ni də 3-ə vuranda 750 edir. 750 ml. Deməli 4/3 litr 750 ml-ə bərabərdir. İkincini yazaq. 5/2 litr bərabərdir neçə ml-dir? Yenə bunun açılışını yazsaq bu 5/2 vurulsun 1 litr deməkdir. İndi 1 litrinin 5/2 hissəsi neçə millilitrdir onu tapırıq. 1 litrimiz 1000 millilitrdir. 1000 millilitrinin 5/2 hissəsini tapacağıq. 1000-i bölürük 5-ə, vururuq 2-yə. 1000-i 5-ə böləndə 200 düşür, 200-i də 2-yə vuranda 400 edir. 400 millilitr. 5/2 litr 400 millilitrə bərabərdir. 3-cü 8/5 litr neçə millilitrdir? İndi burada 1 litrin 8/5 hissəsini tapacağıq. 1 litrdə 1000 millilitrdir. 1000 millilitrin 8/5 hissəsini tapırıq. 1000-i bölürük 8-ə, vururuq 5-ə. 1000-i 8-ə böləndə 125 düşür, 125-i 5-ə vuranda 625-dir. 625 millilitr. Deməli 8.5 litr 625 millilitrə bərabərdir. 4-cü 10.3 litr bərabərdir neçə millilitrdir? İndi 1 litrinin 10.3 hissəsini tapacayıq. 1 litr 1000 millilitrdir. 1000 millilitrinin 10.3 hissəsini tapaq. 1000 bölürük ona, vururuq 3-ə. 1000-ə böləndə 100 düşür, 100-ü də çəvrəndə 300 edir. 300 ml. 1.3 l 300 ml-ə bərabərdir. 13-cü misal, hesablayın. Birincisini yazaq. 1/4 l + 350 ml. Bunlar biz toplaya bilmərik. Çünki biri litrdir, biri millilitrdir. Toplamaq üçün ikisini də eyni vahidə gətirməliyik. Kiçik vahid millilitr olduğu üçün əvvəlcə litri millilitrə çevirməliyik. Yəni əvvəlcə tapmalıyıq ki, 1/4 litr neçə millitrlədir. Bu da nə deməkdir? 1 litrinin 1/4 hissəsini tapmalıyıq. 1 litrimiz 1000 millitrlədir. 1000 millitrin 1/4 hissəsini tapaq. Yəni 1000-i bölürük 4-ə, vururuq 1-ə. 1000-i 4-ə böləndə 250 düşür, 1-ə də vuran da yenə 250-dir.

Yenə 1 litrdir, 1 millitridir. Əvvəlcə 5/2 litr neçə millitridir, onu tapaq. 1 litrimiz 1000 millitridir. 1000 millitrin 5/2 hissəsini tapacağıq. 1000-i böləcəyik 5-ə, vuracağıq 2-yə. 1000-i 5-ə böləndə 200 düşür, 200-ü də 2-yə vuranda 400 edir. 400 millilitr. İndi 5/2 litrin yerinə yazırıq 400 ml + 225 ml. Bunları da toplasaq eləyəcək 625 ml. 3-cü 5/4 l - 375 ml. Yenə əvvəlcə 5/4 l neçə ml-dir onu tapırıq. Yəni 1000 1000 ml-in 5də 4 hissəsini tapacağıq. 1000-i bölürük 5-ə, vururuq 4-ə. 1000-i 5-ə böləndə 200 düşür, 200-ü də 4-ə vuranda 800 edir. 800 ml. İndi 5də 4 litr-in yerinə 800 ml yazırıq. Bundan da çıxırıq 375 ml. 800-dən də 375 çıxanda qalır 425 ml. 4-cü nümunəyə yazaq. 1/4 litr + 285 ml. Yenə əvvəlcə 1/4 litr neçə millilitrdir, onu tapırıq. Yəni 1000 ml-in 1/4 hissəsini tapacağıq. 1000-i bölürük 4-ə, vururuq 1-ə. 1000-i 4-ə böləndə 250 düşür, 250-nin də 1-ə vuranda yenə 250-dir. 250, 250 ml. İndi 1/4 litrın yerinə 250 ml yazırıq. Bunun üzərinə gəlirik 285 ml. Bu bərabərdir 250-nin üzərinə. 285 gələndə 535 ml olacaq. 5-ci 250 ml + 1/5 litr. Yenə əvvəlcə 1/5 litri ml-ə çevirək. Yəni 1000 millilitrin 1/5 hissəsini tapırıq. 1000-i bölürük 5-ə, vururuq 1-ə. 1000-i 5-ə böləndə 200 düşür, 200-ü də 1-ə vuranda yenə 200 edir. 200 millilitr. Deməli 1/5 litrin yerinə yazırıq 200 millilitr. Olur 250 millilitr + 200 millilitr. Buna bərabərdir, toplasaq eləyəcək 450 millilitr. 6. 10.7 litr nədir? Çıxılsın 550 ml. 10.7 litr neçə millilitrdir? Onu tapaq. Yəni 1000 ml-in 10.7-sini hesab tapırıq. 1000-i bölürük ona, vururuq 7-yə. 1000 ona böləndə 100 düşür. 100-ü də 7-yə vuranda 700 edir. 700 ml İndi 1.7 litrin yerinə yazırıq 700 ml. Bundan da çıxırıq 550 ml. Bu da bərabərdir. 700-dən də 550 çıxanda 150 qalır. 150 ml. 7-ci. 4/3 litr - 420 ml. bərabərdir. Əvvəlcə 4/3 litr neçə millitrlidir, onu tapırıq. Yəni 1000 ml-in 4/3 hissəsini tapırıq. 1000-i bölürük 4-ə, vururuq 3-ə. 1000-i 4-ə böləndə 250 düşür. 250-ni də 3-ə vuranda 750-dir. 750 ml. İndi 4/3 litrin yerinə yazırıq 750 ml. Bundan da çıxırıq 420 ml. 750-dən 420 çıxanda qalır 330 millilitr. Və sonuncu 8/3 litr + 150 millilitr = Əvvəlcə 8/3 litr neçə millilitrdir, onu tapırıq. Yəni 1000 millilitrin 8/3 hissəsini tapırıq. 1000-i bölürük 8-ə, vururuq 3-ə. 1000-i 8-ə böləndə 125 düşür. 125-i də 3-ə vursaq 375 edir. 375 ml. İndi 8-də 3 litrinin yerinə 375 ml yazırıq. Bunun üzərinə gəlirik 150 ml. 375-in üzərinə 150 gələndə 525 ml edir. 14-cü misal, 1-incisi. 250 ml ilə 2 litrin cəmi neçə millitridir? Misalı yazaq. Deməli deyir ki, 250 ml ilə 2 litrin cəmi neçə millitridir? Cavabı millitrlə soruşur. İndi biz bunları belə toplaya bilmərik, çünki biri millitridir, biri də litrdir. Kiçik vahid millilitr olduğu üçün və eyni zamanda cavabı millitrlə soruşduğu üçün biz litri millilitrə çevirəcəyik. 250 millilitrə saxlayırıq. İndi 2 litr neçə millilitrdir? 1 litrimiz 1000 millilitrdir. Onda 2 litrimiz olacaq 2000 millilitr. Bunları da toplasaq bərabər olacaq 450 millilitr. İndi ikincisini yazaq. 4 litrin 8də 3 hissəsi ilə 1250 millilitrin fərqi neçə millilitrdir? İndi tələnləri yazaq. Deyir ki, 4 litrin 8/3 hissəsi ilə 1250 millilitrin fərqi neçə millitrlədir? Cavabı millitrlərdən soruşur. Deməli biz əvvəlcə tapmalıyıq ki, 4 litrin 8/3 hissəsi neçə millitrlədir? Bunun üçün əvvəlcə 4 litri millilitrə çevirək. 4 litrimiz 4000 millitrlədir. Deməli 4000 millilitrin 8də 3 hissəsini tapmalıyıq. Bunun üçün 4000-i bölürük 8-ə, vururuq 3-ə. 4000-i 8-ə böləndə 500 düşür. 500-ü 3-ə vuranda 1500 edir. 1500 millilitr. İndi 1500 millilitrdən çıxacağıq 1250 millilitri. Bu da bərabərdir. 1500dən 1250 çıxanda qalır 250 ml. 3-cü 5 litrin 5/4 hissəsi ilə 3275 ml-nin fərqi neçə ml-dir? İndi deyilənləri yazaq. Deyir 5 litrin 5/4 hissəsi ilə 3275 ml-nin fərqi neçə millilitrdir. Cavabı millilitrdən soruşur. Ona görə əvvəlcə 5 litrin 5/4 hissəsi neçə millilitrdir, onu tapaq. Bunun üçün əvvəlcə 5 litri millilitrə çevirək. 5 litrimiz 5000 millilitrdir. Deməli 5000 millilitrinin 5/4 hissəsini tapacağıq. 5000-i böləcəyik 5-ə, vuracağıq 4-ə. 5000-i 5-ə böləndə 1000 min düşür, 1000-i də 4-ə vuraanda 4000 edir. 4000 ml. İndi 5 litrin 5də 4 hissəsinin yerinə 4000 ml yazırıq. Bundan da çıxırıq 3275 ml. 4000-dən də 3275 çıxanda qalır 725 ml. Dördüncünü yazaq. 375 ml ilə 1 litrinin 8/3 hissəsinin cəmi neçə millilitrdir? Deməli deyir ki, 375 millilitr ilə 1 litrinin 8/3 hissəsinin cəmi neçə millilitrdir? Yenə yəni, cavabı millilitrdən soruşur. Deməli əvvəlcə 1 litrinin 8/3 hissəsi neçə millilitrdir, onu tapmalıyıq. 1 litrimiz 1000 millilitrdir. 1000 ml-nin 8/3 hissəsini tapaq. 1000-i 8-ə vururuq 3-ə. 1000-i 8-ə böləndə 125 düşür. 125-i 3-ə vuranda isə 375 edir. 375 ml. İndi bunun yerinə 375 ml yazaq. 375 ml + 375 ml = bunlar da toplasaq eliyəcəyik. 750 ml. 15-ci misal. Bərabərliklərdən x-i tapın. Birincisini yazaq. 4/3 l - x = 250 ml. X burada çıxlandı. Çıxlanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. Yəni 4/3 litrdən çıxmalıyıq 250 ml. Bunları da çıxmaq üçün eyni vahidə gətirməliyik. Yəni əvvəlcə tapmalıyıq ki, 4/3 litr neçə millitrlədir. Bu da dedik ki, 1 litrinin 4/3 hissəsi deməkdir. Yəni 1 litrinin 4/3 hissəsi neçə millitrlədir, onu tapacağıq. 1 litrinin 4/3 hissəsi. Bunun üçün əvvəlcə 1 litri millilitrə çevirək. 1 litrimiz 1000 millitrlədir. 1000 millitrin 4/3 hissəsini tapaq. Yəni 1000-i böləcəyik 4-ə, vuracağıq 3-ə. 1000-i 4-ə böləndə 250 düşür. 250-ni də 3-ə vuranda 750-dir. 750 ml. Deməli 4/3 litrinin yerinə yazırıq 750 ml. Ardını burdan yazıram. x = 750 ml - 250 ml. x də bərabər olacaq 750-dən 250 çıxanda 500 ml. İkinci. x + 175 ml = 5/3 l. x burada toplanandır. Məçul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxmaq lazımdır. Yəni 5/3 litrdən çıxacağıq 175 ml-i. Bunları da çıxmaq üçün əvvəlcə 5/3 l neçə ml-dir, onu tapmalıyıq. Yəni eyni vahidə gətirməliyik. 5/3 litr neçə millilitr olduğunu tapmaq üçün biz 1000 millilitrin 5/3 hissəsini tapmalıyıq. 1000-i böləcəyik 5-ə, vuracağıq 3-ə. 1000-i 5-ə böləndə 200 düşür, 200-ü 3-ə vuranda 600 edir. 600 millilitr. İndi 5/3 litr-in yerinə yazırıq 600 millilitr. 600 millilitrdən də 175 millilitr çıxırıq x də bərabər olacaq 425 ml 600-dən 175 çıxanda 425 qalır. 3-cü x çıxılsın 1.3 litr bərabərdir 1 litr 300 ml. x burada azalandır. Azalanı tapmaq üçün çıxılanın üzərinə fərqi gəlmək lazımdır. Yəni 1.3 litrinin üstünə gəlirik 1 litr 300 ml Bunları da toplamaq üçün əvvəlcə hamsını millilitrə çevirək. 0.3 litr neçə millilitrdir onu tapaq. Yəni 1000 millilitrin 0.3 hissəsini tapacağıq. 1000-i bölürük ona, vururuq 3-ə. Bu da bərabərdir. 1000-i ona böləndə 100 yüz düşür, 100-ü də 3-ə vuranda 300 edir. 300 ml 1.3 litrin yerinə 300 millilitr yazırıq. Üstəgə 1 litr 300 millilitr isə 1300 millilitrə bərabərdir. Nəyə görə? Çünki 1 litrimiz 1000 millilitrdir. Üzərinə də 300 gələndə 1300 millilitr olur. 300-ün üzərinə də 1300 gələndə 1600 millilitr olacaq. 4-cü 2350 millilitr - x = 5/4 litr. X burada çıxlandı. X-ı tapmaq üçün 2350-dən çıxmalıyıq millilitr. Çıxmalıyıq 5/4 litri. X də bərabərdir 2350 millilitr - indi 5/4 litr neçə millilitrdir, onu tapaq. Yəni 1000 millilitrin 5/4 hissəsini tapacağıq mini böləcək 5-ə, vuracağıq 4-ə. Mini 5-ə böləndə 200 düşür, 200-ü də 4-ə vuranda 800 edir. 800 ml. 5 də 4 litrin yerinə 800 ml yazırıq. X də bərabərdir 2350-dən 800 çıxanda qalır 1550 ml. 5-ci 1/4 litr + x = 1 litr 170 ml X burada toplanandır. Məcəl toplananı tapmaq üçün cəmlənə məlum toplananı çıxmaq lazımdır. Yəni 1 l 170 ml-dən çıxacağıq 1/4 l. Bunu da çıxmaq üçün əvvəlcə hamsını ml-ə çevirək. 1 l 170 ml millilitr, 1170 ml-ə bərabərdir. İndi də 1/4 l neçə ml-dir onu tapaq. Yəni min millitrin 4də bir hissəsini tapacağıq. Mini böləcəyik 4-ə, vuracağıq 1-ə. Mini 4-ə böləndə 250 düşür, 250-ni də 1-ə vuranda 250-dir. 250, 250 ml. 4də 1 litrin yerinə yazırıq 250 ml. X də bərabərdir 1170-dən 250 çıxanda qalır 920 ml. 6-cı x üstəgəl 5/4 litr bərabərdir 2 litr 150 ml. X-ı tapmaq üçün 2 litr 150 ml-dən çıxırıq 5/4 litri. X də bərabərdir. Bunları çıxmaq üçün hər ikisini millilitrə çevirək. 2 litr 150 ml 2150 ml-ə bərabərdir. İndi 5/4 litr neçə millilitrdir onu tapaq. Yəni 1000 millilitrin 5/4 hissəsini tapacağıq. 1000 böləcək 5-ə, vuracağıq 4-ə. 1000-i 5-ə böləndə 200 düşür, 200-ü də 4-ə vuraanda 800 edir. 800 millilitr. 5/4 litrin yerinə yazırıq 800 millilitr. X = 2150-dən 800 çıxanda qalır 1350 millilitr. 16-cı misal. 150 litr suyun 1/1 hissəsi 2 litrlik qablara boşaldıldı. Neçə qab lazım oldu? Deməli, 150 litr sudur. Deyir bunun 1/3 hissəsi. Gəlin bunun 1/1 hissəsini tapaq. 150-nin 1/1 hissəsini tapmaq üçün 150-ni bölürük 3-ə, vururuq 1-ə. 150-ni 3-ə böləndə 50 düşür. 50-ni 1-ə vurduqda yenə 50-dir. 50 litr. Deməli 150 litrinin 1/1 hissəsi 50 litrdir. İndi bizə deyir ki, 150 litr suyun 1/1 hissəsi, yəni 50 litr 2 litrlik qablara boşaldıldı. Deməli bu 50 litri 2 litrlik qablara boşaldıblar. Bizdən soruşur neçə qab lazım oldu? Bu 50 litri bölürük 2-yə. 50-ni də 2-yə böləndə 25 düşür. Deməli 25 dənə qab lazım oldu. 17-ci misal. Bərbər həftədə 150 ml ətir işlədərsə, o 1 litr ətrin 4/3-ünü neçə günə işlədir? Deməli bərbər 1 həftədə, 1 həftədə neçə gün var? 7 gün var. Yəni 7 günə 150 ml ətir işlədir. İndi bizdən soruşur ki: 1 litr ətrin 1 litr ətrin 4/3-ünü neçə günə işlədər? Əvvəlcə gəlin tapaq görək, 1 litr ətrin 4/3-ü neçə millitrlədir? Bunu tapmaq üçün əvvəlcə 1 litri millilitrə çeviririk, 1000 millilitr. 1000 millilitrinin 4/3-ünü tapaq. 1000-i böləcəyik 4-ə, vuracağıq 3-ə. İndi 4-ə böləndə 250 düşür. 250-ni də 3-ə vuranda 750-dir. 750 ml. İndi gəlin təzədən yazaq. Deməli 7 günə bərbər -bər 150 ml ətir işlədir. İndi ətir 750 ml-dir. Deyək bu 750 ml-i neçə gün işlədir? Baxın, bunu bucır hesablayırıq. Bu 750 150-dən neçə dəfə çoxdur? 5 dəfə çoxdur. 5 dəfə artıqdır. Deməli gün sayı da 7 gündən 5 dəfə çox olacaq. 7-ni vururuq 5-ə bərabərdir 35 gün. Deməli 750 millilitri 35 günə işlədəcək. 18-ci misal. Çəndə 2000 ml su tutdur. Bu suyun 4də 1-i 1-ci gün. 5də 2-si isə 2-ci gün boşaldıldı. Çəndən neçə litr su qaldı? Deməli çəndə 2000 litr su var. Deyir bu suyun 1/4-i biri birinci gün. Deməli yəni, birinci gün 2000 litrin 1/4-i boşaldılıb. İkinci gün isə 2000 litrin 2/5-i boşaldılıb. 2/5-i. İndi bizdən soruşur ki, çəndə neçə litr su qaldı? Əvvəlcə gəlin tapaq görək birinci gün, ikinci gün Neçə litr su boşaldılıb? 1-ci gün neçə litr su boşaldığını tapmaq üçün 2000-in 4-də bir hissəsini tapırıq. 2000-i bölürük 4-ə, vururuq 1-ə. 2000-i 4-ə böləndə 500 düşür, 500-ü də 1-ə vuranda 500 edir. 500 litr. 1-ci gün 500 litr boşaldılıb. İndi 2-ci günü tapaq. 2000-in 5-də 2 hissəsini tapacağıq. 2000-i böləcəyik 5-ə, buracayaq 2-yə. 2000-i 5-ə böləndə 400 düşür, 402-ni 2-yə vuranda 800 edir. Deməli, ikinci gündə 800 litr su boşaldılıb. İndi 2 gündə cəmi nə qədər su boşaldılıb? Bu ikisini toplayırıq. 500 + 800 = 1300 litr. Deməli, 1300 litr su boşaldılıb. Çəndə də 2000 litr su var. İndi bizdən soruşur çəndə neçə litr su qaldı? Çəndəki sudan, yəni 2000 litrdən çıxacağıq 1300 litri bərabərdir 700 litr. Deməli çəndə 700 litr su qaldı. 19-cu misal. Tutumu 5000 litr olan çənin 5/3 hissəsi su ilə doludur. Çəndən 1250 litr su işlədildi. Çəndə neçə litr su qaldı? Deməli çənin tutumu 5000 litrdir. Amma bizə deyilir ki çənin 5/3 hissəsi doludur. Əvvəlcə tapaq görək çəndə nə qədər su var. Yəni 5000 litrin 5/3 hissəsini tapacağıq. Və çəndə nə qədər su olduğunu tapmış olacağıq. 5000-in 5/3 hissəsini tapmaq üçün 5000-i bölürük 5-ə, vururuq 3-ə. 5000-i 5-ə böləndə 1000 düşür, 1000-i də 3-ə vuraanda 3000 edir. 3000 litr. Deməli çəndə 3000 litr su var. Sonra bizə deyir ki, çəndən 1250 litr su işlədildi. Yəni 3000-in 1250-si işlədilib. Çəndən neçə litr su qaldı? 3000-dən də çıxırıq 1250 litri. 3000-dən də 1250 çıxsaq qalacaq 750 litr. Deməli çəndə 750 litr su qaldı. 20-ci misal. Çəllək hər biri 12 litr olan 15 fədra su tutdur. Çan isə bundan 320 litr çox su tutur. Çan neçə litr su tutur? Deməli çəllək 15 vidrə su tutur. Və bu 15 vidrənin də hər biri 12 litrdir. Deməli 15 vidrə 12 litrdən neçə litr su olacaq? 15-i vururuq 12-yə. 15 12-yə vursaq 180 eləyir. Deməli çəllək 180 litr su tutur. Bir vədro 12 litrdir və vədrlərin sayı da 15 dənədir. Ona görə 15-i 12-yə vurduq. 180 litr elədi. Daha sonra bizə deyir ki, çən isə bundan, yəni çəlləkdən 320 litr çox su tutur. İndi çəni tapaq. Çən 180-dən, yəni çəlləkdən 320 litr çox su tutdur. 180-in üzərinə 320 gəlirik, 500 eləyir. 500 litr Deməli çəndə 500 litr su tutdur. Bizdən nəyi soruşurdu? Çən neçə litr sudur? Tapdıq ki, çən 500 litr sudur. 21-ci misal. Çəndə olan 2250 litr suyun 5/2 hissəsi. Sonra isə 750 litr işləndi. Çəndə neçə litr su qaldı? Deməli çəndə 2250 litr su var. Bizə deyir ki, bu suyun 5/2 hissəsi Yəni əvvəlcə 2250 litrinin 5/2 hissəsi işlənib. Gəlin bura kimi həll edək. Görək 2250 litrinin 5/2 hissəsi neçə litrdir? Yəni əvvəlcə neçə litr işlənib? 2250-nin 5/2 hissəsini tapmaq üçün 2250-ni bölürük 5-ə, vururuq 2-yə. 2250-ni 5-ə böləndə 450 düşür, 450-ni də 2-yə vuranda 900 edir. 900 litr Deməli, əvvəlcə 900 litr su işlənib. Sonra deyir ki, sonra isə 750 litr işləndi. Deməli, ikinci dəfədə 750 litr işlənib. Bizdən soruşur çəndə neçə litr su qaldı? Birinci dəfə 900 litr işlənib, ikinci dəfə 750 litr işlənib. Cəmi nə qədər işlənib? 900-ün üzərinə gəlirik 750. Buna bərabərdir 1650 litr. Deməli çəndən cəmi 1650 litr su işlənib. Çəndə də 2250 litr su var idi. İndi nə qədər qaldığını tapmaq üçün 2250-dən çıxacağıq 1650 litri. 2250-dən də 1650 çıxanda qalır 600 litr. Çəndə 600 litr su qaldı. Bu da oldu səhifə 94-ün izahı. İzlədiyiniz üçün təşəkkür edirəm.